Azərbaycanın mədəniyyət naziri vəzifəsini icrası nazir müavininə tapşırılıb. Reportun əldə etdiyi məlumata görə, nazirin səlahiyyətlərini Mədəniyyət Nazirinin birinci müavini Vaqif Əliyev icra edir. O 2011-ci ilin fevralın 18-də Mədəniyyət və Turizm Nazirinin müavini təyin olunub. Vaqif Əliyev 2018-ci ilin may 18-dən Mədəniyyət Nazirinin birinci müavini vəzifəsini tutur. Qeyd edək ki, Azərbaycan prezidenti İlham Əliyev mayın 21-də Əbülfəz Qarayevin Mədəniyyət Naziri vəzifəsindən azad olunması haqqında sərəncam imzalayıb